Hər gününüz aydın, ilaxır çərşənbəniz qutlu olsun, dəyərli izləyicilər. Topçunun daha bir sayı ixtiyarınızdadır. Həmişəki kimi yenə də futboldan danışacağıq. Məhz futboldan danışmaq üçün studiyamızda ənənəvi qonaqlarımızdan biri var. Anar Xanlarov bizimlədir. Futboldan danışmaq istəyiriksə, deməli, öncə Qətərlə oyunu müzakirə eləməliyik. Çünki Azərbaycan futbol ictimaiyyətinin diqqəti mart ayında keçirilən 2017-ci ilin ilk maçındaydı. Təəssüf ki, heç birimiz həmin oyunun video yazısını görə bilmədik, yəni oyun canlı yayımlanmırdı. Bu çox üzücü bir məqamdır ki, millimizin 2017-ci ildə keçirdiyi ilk maçı heç birimiz canlı baxa bilməmişik. Amma deyiləcək sözlər çoxdur. Ən azı baxmadığımız oyunlardan xəbərlər almışıq, informasiyamız var, nəticədən də xəbərdarıq. Buyur, Anar. Dəvət üçün təşəkkürlər əvvəl. Mən də hər kəsin çərşənbəsini təbrik edirəm. Mövzuya gəlincə, biraz tanışmaq çətindir, nə mənə? Həqiqətən də oyunun nəinki, oyunun yayımı, canlı yayımı, video yazısı, mən hələ açıqlayım, görüntülərini də görməmişəm, bəlkə də kimsə görüb. Yəni, niyə çəkiliş olmayıb, ən azı biz tərəfdən mənə o da maraqlıdır. Qətər tərəfi deyilir ki, onların qarşıda çətin oyunlar var. İran, Özbəkistandan oyunu qapalı keçirdiblər, yayım da olmayıb. Onlar tərəfdən başa düşdüm. Biz tərəfdən ən azı AFFA və öz saytı vasitəsində məncə canlı yayımlaya bilərdi. Bunu heç bir qadağa qoyulanmazdı. Və yaxud da oyunu video yazısı olardı, görüntülər bu gün biz baxardıq. Yəni, bugün demək olar ki, razıyam, yəni heç görüntüsünü görmədiyimiz bir oyun haqqında danışırıq. Ancaq müəyyən eşitdiyimiz məlumatlara əsasən, yəni UEFA-nın pəncərəsinə daxil olmayan bir görüşü idi. Belə başa düşdüm, reytingə getmirdi. Sadəcə olaraq Almaniyanın oyun qabağı Prasnetski heyəti yoxlayırdı ki, komanda nə dərəcədə hazırdır. Düzdür, mən götürək bunu Almaniyanın bu oyunda bizim o qələbənin Almaniyanın oyuna motivasiyası falan, o nə dərəcədə motivasiya olacaq, o biraz çətindir demək. Çünki tam fərqli rəqiblərdir, tam fərqli belə deyək, yığmalardır. Ona görə də inanmıram ki, Qətərin oyundakı bu qələbə və yaxud hansısa bir taktiki gedişlər orada yoxlanıbsa, bu Almaniyanın oyunda bizə böyük bir üstünlük verə bilər. Xeyr, belə düşünmürəm. Sadəcə olaraq sıradan bir oyun qəbul edirəm bu oyunu. Və nəticəyə gələndə yenə deyirəm, burada qəribə bir məsələm məndə var ki, yəni bu oyunun səhərsini səfirimizə Qətər tərəfi iddia eləmişdi ki, oyun onlar qalib gəlib. Ərəb mətbuatı belə yazmışdı. Bu da bir qaranlıq məqamdır. Ona görə düzün deməsəm, bu günə qədər hələ də tam inana bilmirəm biz bu oyunda qalib gəlmişik, yoxsa yox. Yəni, nə demək olar? Oyun göstərməyibsə, nə yadır? Yəni, heç bir... Yəni, belə demək olar da, bax, 21-ci əsrdə yaşayırıq. 2017-ci ildə bir oyun çəkilirsə və oyunun görüntüləri göstərilmirsə, bunu AFFA-nın İctimaiyyətlə Əlaqələr Departamentinin sədri Mikail Nərmanoğlu da öz açıqlama vermişdi ki, yəni oyunu Qətərin baş məşqçisi oyunun yayımlanmasını istəməyib. Səbəb də bundan ibarətdir ki, Qətərin 2018-ci il dünya çempionatına yollanmaq şansları qalıb müəyyən qədər. Qətər və qarşıdakı İran və Özbəkistanla oyunlara yaxşı hazırlaşmaq baxımından istəmir ki, bu maçı kimsə görsün. Yəni, Qətərin rəqibləri görsün. Amma digər tərəfdən də, yəqin sən də razılaşarsan ki, bu fikirlə, rəqib seçəndə, iş işdən keçəndən sonra yox. Yəni, rəqib yoldaşlıq görüşü keçirmək üçün rəqib axtaranda AFFA-da əyləşənlər maraqlanmalıdır ki, bizim bu oyunu ölkəmizdə görə biləcəklər, yoxsa yox? Yəni ki, yayın məsələsinin sonraya qalması, yayın məsələsinin sonradan öz həllini tapmaması belə AFFA-dakıların günahıdır. Bu mənim subyektiv fikrimdir. Yəni, əvvəlcədən danışmalıydılar, əvvəlcədən razılaşdırmalıydılar. Ən azından belə götürəndə Asiya komandasıdır Qətər. Yəni, Qətərdənsə tutaq ki, belə deyim ki, tutaq ki, Lüksemburqla, Liechtensteinlə, istənilən bir Avropa komandası ilə üz-üzə gəlmək olardı və ya Asiya təmsilçilərindən biri ilə oynayırsansa, bildiyimiz kimi orada futbol çox da gəlişməyib, yəni futbol bir qədər kölgədə qalır hələ ki. Bunlarla oynayırsansa, əvvəlcədən danışmalıydın və ictimaiyyətə məlumat verilməliydi. Oyun yayınlanır, yayınlanmır. Yayınlanırsa, niyə yayınlanır, yayınlanmırsa səbəbləri nədir? Maça bir gün qalmış kiminsə çıxıb açıqlama verməsi belə məncə vəziyyətə ancaq belə qeyri-peşəkar müdaxilədən başqa bir şeydir. Razıyam, mən də o məsələyə gələcəyim ki, əslində belə götürüb bir sözlə ifadə eləsək bunu, bu
işə yəni qeyri-peşəkar yanaşmadır. Çünki birinci rəqib seçimi. Bizim Afvanın son illərdə rəqib seçimləri mənə çatmır. Bəzi elə bir rəqib tapırlar ki, məsələn, o komandaya baxırsan, onun nə oyun tərzi bizim oynayacağımız rəqibə uyğundur, nə ümumiyyətcə ölkənin yerləşdiyi məkan belə götürək. Məsələn, biz Almaniyla oynayırıq. Almaniyla oynayan hazırlaşan bir komandanın Qətərlə tamam başqa bir fərqli bir ölkə, belə deyək, fərqli bir oyun tərzi, uyğunluq yoxdur. Yəni mən elə düşünürəm ki, bu oyun sadəcə olaraq qeyri-ciddi bir oyun idi. Mən ola bilər bəlkə də kimlərsə bizim o artıq onu da fikirləşə bilərəm. Mənim ağlıma gəlir ki, Qətərdə bir həftə dincəlmək könlünə düşüb, sadəcə olaraq danışıb gedib ora komandanı aparıb özünə ora. Yəni komanda ad olsun yoldaşıb görüşü. Yəni tək gedib dincəlmək, sonra deyirlər falan kəs gedib ora dincələ futbol adına. Çünki başqa bir ağla gələn bir şey yoxdur. Və hətta yoldaş görüşdə olsa belə ciddi rəqiblər, işinə ciddi yaraşan peşəkar yanaşan federasiyalar adətən yoldaş görüşü olanda belə bir neçə ay əvvəldən sənin sözünü qədər danışır, razılaşırlar. Oyun hardadır, hansı stadionda keçiriləcək, ora yaxın otel hardadır, biz gəlib burada məskunlaşmalıyıq. Yayın məsələsi necə olur? Bu danışıram sizə əvvəlcədən ki, yəni bu işin bilsin bağlı. Bəlkə elə şərtlər var ki, səni qanilləmir. Görünən budur ki, yenə deyirəm, Afvan boyuna ciddi yanaşmamışdı. Ən azı Afvanın özü belə boyuna hələ də görüntülər təqdim eləməyib. Çünki Qətər yenə deyirəm, Afvaya qadağa qoya bilməz ki, sən federasiya kimi oyunu yayımlamır. Yəni onun üçün hər bir adi klub da olsun, öz oyunun yoldaş görsə çəkir özü üçün ki, məhz sonra o kasetə baxıb təhlil etsin. Yəni bugün bilmirəm, bəlkə də çəkilib o kasetdə, bilmirəm, amma nəyə görə ortaya çıxarılmır. Bunun özü də qaranlıq ki, ümumiyyətlə görüntülər yoxdur. Heç bir görüntü yoxdur. Təbii ki, bu Azərbaycan tərəfindən problem ola bilməzdi. Yəni nəyə görə? Təbii ki, bəli. AFFA prezidenti Rövnəq Abdullayevin açıqlaması var idi oyundan sonraki. Deyirdi, çox gözəl əslində bir cavab vermişdi. Deyir ki, Almaniya bizdən bizim taktikamıza baxmaq istəyir. Yəni ki, bizim taktikamıza baxdın, baxmadın. Mən səni və özümü eləcə də ki, izləyicilərimizə əmin eləyirəm ki, şəxsən Almaniya Azərbaycanın oyununa baxmaqla baxmamaq arasında bir ciddi bir fərq yoxdur. Yəni Almaniyanın oyun dəsti xətti, sambalı, çəkisi bəlli bir komandadır. Amma AFFA əgər Almaniya ilə oyuna hazırlaşmaq baxımından doğrudan da bu maçı Almaniya ilə oyuna yeni namizədlər tapmaq, Almaniya ilə oyuna daha yaxşı hazırlaşmaq, Almaniya ilə oyun öncəsi heyəti komplektləşdirmək üçün seçirdisə, ən azından şimal ölkələrinin biri ilə, hansı ki almanlar kimi atletik futbola daha çox üstünlük verir. Düzdür, Almaniya futbol mizanına qoyulanda hər bir rəqiblə başa-baş gəlməyən bir komandadır. İstəyir Finlandiya ilə oyna, istəyir sabah Norveç ilə oyna. Ən az ona yaxın etsin. İsveç ilə oyna, amma daha şimal xarakterinə, şimal xarakterinə üstünlük verməlidir. Qətər özü çox texnikalı legionerlərdən qurulmuş bir komandadır və komandanın ümumi dəsti xəttinə də baxanda məni heç kim inandıra bilməz ki, Qətər millisində böyük sabitlik var. Yəni bu Asiyanın suyundan da, havasından da, belə deyim, Ərəb ölkələrinin ruhundan da olar. Üçün futbol ciddidən daha çox əyləncə xarakterli bir idman növüdür. Məsələn, baxırsan da, bəlkə də Azərbaycan millisindən sonra ən çox legioner Qətərdə çıxış edir. Ümumiyyətlə Qətər yoxdur. Bəlkə bu cəhətin bəyənmişdir. Ola bilər, yəni siyasətlər bir-birinə uyğundur. Siyasətlər ola bilər. Ola, nə deyim, ümumiyyət Asiyadan biz Almaniyaya Qətər olmasın, digər olsun. Belə bir komanda tapa bilmərik. Çünki Asiya ölkələri bir qayda olaraq, onların öz futbolu var da, yəni onu mən nə yoxşadım bilmirəm. Texnikaya üstünlük verirlər arası, amma atletik futbol ümumiyyətcə Asiyaya yaddır. Onun belə deyək, onların o fizionomiyasına da uyğun deyirlər. Biz razıyam, axtara bilərdik nisbətən Almanlara yaxın. Amma bir məsələ var ki, bizlə bugün oynamaq istəyən varmı? O məsələ var. Bəlkə mən əminəm ki, bugün axtarsaq deyək, İsveçlə və yaxud Norveçlə təklif eləsək Danimarka ilə böyük ehtimalla imtina edir, oynamayacaqlar bizdən. Çünki Azərbaycan bu dəqiqə elə səviyyədə bir komanda deyil ki, kimsə can atsın bizdən oynamağa. Məncə bu problem də var, amma yenə də olmaz nisbətən orta səviyyəli komandalar tapmaq olardı. Düşünürəm ki, burada da AFFA-nın bu işə aidiyyatı şəxslər vardı, hansı ki bu yoldaş görüşlərini tapır, millinin təşkilat işlərinə baxır. Güman ki, onlar da işin düzgün yerinə yetirə bilmirlər. Çünki olmaz ki, Avropada bu qədər ölkə var. Sən burdan bir 50-dən çox ölkənin içində bir nəvən olmaq, amma tapıb oynayamayasın, gedib Qətərdə axtarasan. Məncə burada futboldan daha çox mənim şəxsi fikrində futboldan kənar amillər var. Və hansı ki, biz yoldaş görüş keçirəndə rəqibləri də ona görə seçirik. Yedirəm, ola bilər ki. Qətər bildiyimə görə xərcləri öz üzərinə götürmüşdü. Azərbaycan millisinin oynayan müəyyən xərcləri. Amma ən əsas olanı eləmədilər də. Bizə yayım lazım idi. Əgər futbol azarkeşit üçündür və ən azından da ki, mətbuatın bir şansı olmalıdır ki, sərgilənən futbolu düzgün dəyərləndirə bilsin, düzgün təhlillər aparsın
ictimaiyyətə də öz bildiyini çatdırsın. Tutaq ki, azaza keçid olursa, fəlanəmsə. Bu gün ora oyun yayımlanmırsa, Anar Xanlarovdakı hər hansı bir yolla Doğuya gedib çıxa bilmirsə, tutaq ki, rekordas saytı sabah oxucularına nə təqdim edə bilər kəmənin? Uzaqbaşı Qətər Futbol Federasiyasının saytından götürülən şəkilləri. Bundan da kifayətlənmək çətin məsələ. Təbii ki, görüntü məsələsi problem bu elə olmalıdır ki, məsələn, bu problem yaranmasın, ortaya çıxmasın. Çünki bu AFFA-da o boyda departament var da, bunun yanı o nə qədər departament, bu yaxınlarda Lətif Novruzovla söhbət eləmişsin, AFFA-nın sabah mətbuat katibi. Demişdi ki, indi AFFA-nın tək mətbuat və ictimaiyyət əlaqələri departamentinin işçilərinin sayı bizim o vaxtdakı bütün AFFA-nın işçilərinin sayından çoxdur. Yəni bu nə deməkdir? Artıq bu imkan verir ki, keyfiyyətli iş ortaya qoyasan. Yenə deyirəm, nəyin bahasında olursa olsun, AFFA birinci baxmalıdır. Çünki belə düşünürəm ki, yəqin onlar azarkeş olsun, jurnalist olsun, ictimaiyyətə fikirləşmirlər. Oyundur, oyun olsun, gedək oynayaq gələk. Yəni artıq fikirləşmir ki, sabahları mənim azarkeşim millinin oyuna baxmaq istəyir, baxa bilməyəcək. Jurnalist baxmaq istəyir, baxıb bu təhlil aparsın. Bəlkə də jurnalistlərin baxmağı sərf eləmir olaraq. Çünki jurnalist baxsa, o belə deyil, müəyyən nöqsanları daha qabarıq görüb tənqid eləyəcək. Amma bu günləri biz qalmışıqsa belə görüntü yoxdur. Bəlkə də bu məndə sərf eləyir olaraq ki, yayımlanmasın, jurnalistlər görməsin, tənqidçilər görməsin. Amma mən az ictimaiyyətin görməyini istəyirlərsə, əvvəldən bundan bağlı müəyyən bir addım atlardır. Edirəm, görünən budur ki, bu işə sadəcə olaraq ciddi yanaşılmır. Yəni, düşüb ortaya Qətər razılıq alınıb, danışırlar, gedib oynayıb gəliblər. Heç mən düşünmürəm ki, həmin oyundakı nəticə və yaxud da ki, oradakı hansısa bir taktik gediş olsun, Almaniyanın oyunda bizə bir xeyri verə. Tamam, fərqli vəqiqə. Necə ki, o vaxtda Torres bizim yığmanı aparmış, Trinidad və Tobago-nu oynamışdıq, heç bir lazım olmayan oyunda boşuna qədər xərc getmişdi. Bu da məncə olaraq bir növ elə eyni şey, eyni müqayisə aparardım. Yəni, bu oyunun Almaniyanın oyuncusu bizə böyük bir nəsə müsbət bir tərəfi olsun düşünmürəm. Yəni, önəmsizdir. Məncə, çünki yəni ayın 26-da biz bir daha müşahidə olacaq ki, yəni bu oyundan biz Almaniya qarşı hər hansısa bir taktiki gedirik ki, sınaqdan çıxarda bilməli fərqli komandalarda ola bilər ki, sən bu oyunda taktiki sınaq deyək, prosneski yoxlamaq istəyir. Onu Qətər üzərində sən onu istədiyini aldın, tətbiq eləyə bilərsən. Amma onu sən Almaniya qarşısında tətbiq eləyə bilməzsən. Deyək ki, cinahdan müəyyən bir taktiki, cinah ötürülməsi filan qaldırılır dərəmizəsində və bura başdan qol vururlar. Sən bunu Qətərin oyunda eləyə bilərsən. Çünki Qətərdə deyək, ortalama boyadır, deyək, 1.70, 1.70-dən yuxarı deyil də. Amma sən Almaniya qarşısında sən eyni taktikanı, eyni sınaqdan çıxarda bilməzsən. Tutaq ki, belə deyim, ana, bizim bir qədər müsbət məqamlarımıza da toxunaq. Yəni ki, həmişə demişik, indi də o fikirdə ki, milli nə İlxan Məmmədovun deyir, nə millinin çalışdırıcısı Robert Prasniçkin deyil, milli xalqındır, bizimdir, bütün Azərbaycanlılarındır. Tellur Mütəllimov, Mahir Mədətov, iki dənə debütant oldu millidə. Oyunların təəssüflər olsun ki, yenə də heç bir izləyə bilmədik. Burada bir işıq ucu, ümit parıltısı var mı nəyəsə? 218-ci və 219-cu futbolçular idi, hansı ki, millimizin 25 illik tarixində meydana çıxan. Bəli. Əvvəl o məsələ, toxunum, yığma komanda deyirik bizimdir. Yəni, təəssüf ki, bu, mənim şəhərim, mən deyirəm, bu yığma komandanı bizim əlimizdən çoxdan alıblar. Bu bizim yığma komandamız deyil. Əgər bir halda ki, orada deyək, sənin, mənim görmək istədiyimiz futbolçular yoxdur. İctimaiyyətin istiqrarla millidə görmək istədiyi futbolçuları biz görmürük. Orada kimlərsə marağına xidmət edən futbolçular var. Məsələn, bu yaxınlarda bir futbolçu vardı. Anjida oynayır, səhv eləyir, yox, Rusiyadan. İsrarın, o bir dəfə imtina eləyib bizdən bir nəsələ və yenə İsrarın onu bizdən ötürməyəsində. Slaviya, Balqaristan Slaviyasının oynayan Serdər olur. Serdər. Bir dəfə, iki dəfə imtina eləyib bizdən oynamaq istəmir. Deyib, mən Rusam, yəni mənim qanımda Rus qan axır, mən təbii ki, millət olaraq Rusiya yığmasına oynamaq istəyirəm. Millət elə əzgidir, yəni deyib ki, mən Rusiya vətəndaşıdır. Bəli, amma Rusiya vətəndaşıdır, yəni onlar bilirik biz. Yəni, onu istəyirəm, bugün də hətta istəyirlər ki, milliyə çağırırlar. Yəni, belə bir mühit var bu gün AFFA-da. Ona görə o mühitdə heç vaxt demək olmaz ki, o yığma komanda bugün Azərbaycan xalqınındır, sənin mənim. O sadəcə olaraq, deyək, Elxan Məmmədov və digər onun ətrafının yığma komandasıdır. Bir halda ki, həmin komanda onların istədiyi keçir. Ona görə bu tərəfdən mən bu millini özümə yaxın saya bilmirəm. Heyətə gəlincə ki, gəldi heyət toxunaq o məsələyə. Düşünmürəm ki, Taylor yaxşı futbolçudur, qəbələdə oynayır, mütəmmad olur, amma onu mən düşünmürəm ki, Almaniyaya qarşı Prasniski ilk dəqiqələrdən start edətən buraxsın. Sadəcə olaraq çağırıb yoxlayıb ki, yəni görsün bu qəbələdən fərqli olaraq, millidə də eyni uğurla oynaya bilir, yoxsa bu sadəcə sınaqdır. Eləcə də Mahir Mədətov düşünmürəm ki, Almaniyanın oyunda start edətən meydançaya buraxsın. Sadəcə olaraq yoxlanışdır və bir müsbət tərəfin qeyd edilərdim ki, burada legionerlər dəvət almamışlar. Milliyə arası o imkan yaratdı, bəlkə də Taylor, Mayro milliyə dəvət aldı və əgər
əgər yenə legionerlər gəlsəydi, düşünmürəm bir Taylor, Mahir və ya digərləri milli zərbə vurdu. Sadəcə o boşluq yaranıb orada, bir 6-7 nəfər gəlmədi o legionerlər. Ona görə də məcburiyyətdən daxili çempionata kimlərsə ora əlavə elədilər. Və yenə deyirəm, Almaniya oyunda da inanmıram ki, Taylor ya digərləri oynasın və ya da növbəti oyunlarda tutuların seçmə oyunlarda dəvət alacaqlar mənə biraz şübhəli gəlir. Və amma bir məsələ vardı. Boşluq var idi. Bəli, deyirik ki, legionerə dəvət olunmamışdı və demək ki, daxili çempionat oynayan və bu günə qədər gözə dəyən futbolçular cəlb eləmək olardı ora. Bilirəm ki, indi məndən qalsa sən də fikirləsən, indi Zamir Hacıyevin ilk növbədə tamam oynayır. Oyunlarımıza daha sonra toxunacağıq, amma Nizami bu həftədə artıq gol vurub və Prasnevski belə deyək də mənim şəxsi fikrimdir ki, həmin vurduğu qolla Prasnevskini bir daha düşünməyə vadar eləyib Nizami Hacıyev. İnanmıram. Səncə inanırsan ki, Fransiyada düşünə bilər bu haqda. Mən şəxsən inanmıram. Çünki yox, düşünə bilər. Niyə düşünməsin ki? Yəni, düşünə bilər. O düşüncəsini nə şəkildə ortaya qoyar, o başqa məsələdir. Amma əgər Prasnevski Azərbaycan birinciliyinin oyunlarının nəticələri ilə maraqlanırsa və Nizaminin qol vurduğunu görürsə, yəni peşəkar bir insanın ən azı canından bir istilik keçməlidir ki, yəni Nizami Hacıyev yenə fərqləndi. Onun ən azından o toplanışın havasını duymaq haqqıdır. Mən burada başqa məqam görürəm, futboldan kənar məqam. Çünki razıyam, peşəkar məşqçi, müdə yığmanın baş məşqçisi. Bu yığmaya futbolçunun hansı məntiqindən seçir. Kim güclüdür həmin ölkədə, kim ən güclülərdir, onlar dəvət olunur millidə. Bugün bizim millidə fərqli tendensiya gedir. Klubunda ehtiyatda oturan futbolçu milliyə dəvət olunursa və klubun kapitanı olan, hər oyun qol vuran, əla formadan futbolçu çağırılmırsa, burada artıq o demək ki, bu millidə fərqli tendensiyalar gedir. Futbol ətrafı məsələlərdir. Yəni Şahrudin Məhəmmədəliyev milli komandaya dəvət olur. Arif Daşdəmirov. Bu adam ötən il noyabrdan bu yana Qarabağda bir dənə də oyuna çıxmayıb. Suqurban Qurbanov dedi ki, o Antalya'da yoxlama görüşlərində. Yəni Antalya'da yoxlama görüşlərində mən dubldan istənilən futbolçu da var, yoxlaya bilərəm. O göstəririz deyil də. Amma rəsmi oyunlarda bu adam oynamırsa, indi mən sual verirəm. Əgər bu adam bu formadadırsa, niyə görə Qarabağda oynamır? Əgər oynamırsa demək ki, bu adam o səviyyədə deyil. Amma bu mütəmadi olaraq milliyə dəvət alınır. Amma oynayır deyək Nizamini qeyd elədik. Təmkin Xəlilzadə var. Zirədə mən deyərdim, Xüsusənin qış dövrəsindən bu yana çox əla oyun. O da Qarabağdaydı bir vaxt, sonra klub dəyişdi. Bəli, sonra klub dəyişdi. Azalda da oynayırdı bir müddət. Azalda da oynadı, bəli, amma mən onu daha çox deyirəm. Son illər Zirədəki oyunu ən, belə deyək, kariyerisinin bu deyək pik vaxt nöqtəsindədir, mən düşünürəm. Elə Neftçinin oyunda biz onun ötürməsini gördük, hansı ki Navalovski öz qapısında qol vurdu. Həmin episodu təmkin yaratdı. Yəni bu futbolçunu da dəvət eləmək olardı milliyə. Başqa var bizim futbolçu ki, indi məsələn öz klubunda oynayır, mütəmadi olaraq məsələn kimi qeyd edə bilərdik, Sumqayıt. Mən dəfələrlə qeyd eləmişdim, məsələn Yusuf Nəbiyev var, mütəmadi olaraq oynayır. Hətta müdafiəçi olaraq sol cinah müdafiəçi Zahir Mövsüm səhifəsində 3 ya 4 gol vurub. Ən azı bu cür futbolçulara çağırıb yoxlamaq olardı. Yəni onlar dəvət almadılar Qətərin oyuna. Yenə deyirəm, bu tendensiya təəssüf ki, bizdə bu gün də davam eləyir. Klubunda ehtiyatda oturur, futbolçular milliyyət dəvət olunur. Klubunda əsas heyətdə oynayan mütəmadi qol vuran futbolçular bu gün etiqətdən kənarda qalıb. O Nizami məsələsinə konkret toxunacaq. Nizami məsələsi məncə artıq futbol ətrafı deyə mövzusu. Futboldan çıxmış bir mövzudur. Çünki burada nə səbəb ola bilər? Güman ki, sadəcə bu adam nəyəsə görə çağırılmır. Və düşünürəm ki, bundan sonra Nizami hətta 10 qolda bundan sonra vursa, o yenə milliyyət çağırılmayacaq. Prasnevski prinsip aparır. Ola güman ki, ola bilər ki, Prasnevski burada bir şey yoxdur. Çünki biz bayaq toxunduq bu məsələyə ki, çempionatı izləmək məsələsində Prasnevski də səfərin son vaxtlar gəlib çempionatın oyunu izləmir. Təzə gələndə o hətta bölgələrə də gedirdi. Biz onu Foxa nümunə göstərirdik. Və mən onda da demişdim ki, əslində bu müvəqqəti xarakterdir. Çünki Prasnevski təzə gəlib, elə qəbul edir ki, peşəkar, yəni bir mühitdə işləyəcək o. Beşkar mühitdə də təbii ki, millinin baş məşqçisi bölgələrə getməli, bütün seyvadı izləməli. Amma tədrizlə vaxt keçdirsə, o artıq biləcək ki, bizim milli komanda hansı meyyərlərlə formalaşır, ora futbolcu hansı meyyərlərlə formalaşır, o da getməyəcək. Həqiqətən elə oldu. Bir müddətdən sonra artıq Prasnevski də oturur, hətta artıq belə deyək ki, elə vaxt olur, çempionatın qızın vaxtı Xorvatiyada olur da. Yəni artıq bir növ Fox-un o yoluyla gedir. Çünki başqa yol yoxdur da. Mən gedirəm çempionatı izləyirəm, gedirəm buradan Gəncəyə oyuna baxıram. Gəncəni yerinə kimsə bəyənirəm, adını yazıram siyahıya. Və sabah əgər AFFA-da mənim qarşıma başqa siyahı gəlirsə və məcbur olur ki, sən bunu yox, bunu oynatmalısan. Demək ki, mənim Gəncəyə və ya Qəbələyə getməyim bir əhəmiyyət yoxdur. Bu yol üçün nəyə görə getməliyəm bura? Ona görə izləmir çempionatı. Yeri gəlmişkən onlar bu gün Türkiyə mənbələrində daha bir xəbər yayıldı ki, adam səhv eləmirəmsə hansısa PTT Liqa klubunda çıxış eləyən daha bir türkiyəli futbolçu da AFFA-nın dəvəti ilə millidən dəvət aldığını açıqlayıb. Halbuki həmin futbolçunun özü də millidə oynamaqdan imtina eləmişdi.
belə çox ucuz, çox məntiqsiz, çox ictimaiyyəti yalana sürükləmə, beynini pozma, azdırma xarakterli bəyanatlar verilir. Güya Türkiyəli futbolçunun güya hansısa nənəsi azərbaycanlıdır və bunun nənəsi tutaq ki 1971-ci ildə belə deyim də Özbəkistan göçməni olan Axsqa türkü olubsa 4 ay Nikolay Nikitinin safxozunda sağız işləyibsə, məcər onun Azərbaycan millisində oynamaq hüququ var. Oğlum, nə bilim, biz afla elə yollarla tapılır ki, hətta belə deyək də kimsə haradansa gəlib Azərbaycana keçib Gürcüstan tərəfə keçmək istəyir ki, nə vaxtsa qırmızı körpüdən keçibsə, onun nəticəsində tapırlar ki, bu Azərbaycanın nənəsi bu nə vaxtsa körpüdən keçib biz tərəfdən gedib bu Azərbaycanlı millətlə gedib oynadıq. Biz tənqidçiləri düzgün başa düşmürlər. Yəni bizim tənqidçiləri düzgün başa düşmürlər ki, amma əslində vəziyyət elədir ki, yəni milliyyətinin kimliyindən asılı olmayaraq biz indiki dövrdə hər hansı bir milliyyətçi prizmadan çıxış eləmək fikri yoxdur mətbuatında. Milliyyətindən asılı olmayaraq Azərbaycan doğumlu, Azərbaycan xalqına məxsus İstənilən bir şəxs Azərbaycan millisinin formasını geyinə bilər. Bəli. Bura belə desək, loru dildə xala xətrin qalmasın. Gələn futbolçu sər o üzərində gəzdirdiyi formasında olan ayı, ulduzu və yaxud da üç rəngli bayrağın qədrini necə bilə bilər? Mümkün deyil. Borçlu da deyil yəni. O mən bu gün durub məsələn hansısa bir Deyət Axşdəmirovdan, Bədavidən və yaxud Nazarovdan mən tələb eləyə bilmərəm ki, sən yazırsan millisi. Əlbəttə ki. Yəni yazan himni oxumursan, yəni mən haqqım çatmır axı. Bu adam deyər ki, bura əlaqəsi yoxdur axı. Yəni necə mən yad bir adamı necə bunu tələb eləyə bilərəm? Nazarov gətirdilər, dedilər ki, bunun babası yoxsa nənəsi o vaxtı, yəni burada anadan olub yoxsa bura bağlılığı var. Adamın qardaşı çıxdı Qazaxstan mətbuatına açıqlama verdi ki, bir mənalı şəkildə. Yəni bunu hər kəs bir də bəri bilsin ki, mənim bizim ümumiyyətcə bizim ailənin Azərbaycana aidiyyəti yoxdur. Mənim atam da Rus səfərimiz yoxsa anası Qazaxdır, belə qardaşım da, mən özüm də Qazaxdan doğulmuşuq, yəni bizim Azərbaycan heç bir aidiyyətimiz yoxdur. Yəni bu adamın qardaşı bunu Qazaxdan mətbuatına çıxdı, etiraf elədi. Yəni bu artıq bir daha onu göstərir ki, bu və bu digər futbolçuları biz milliyə gətirəndə bu sadəcə olaraq belə deyək, ictimaiyyəti aldatmağa yönəlmiş açıqlamalar olur. Bunun bağlılığı var, heç kimin bağlılığı yoxdur. Sumqayıta bir ara gətirdilər, yığırdılar, bir sürü legionerlər gətirdilər. Biraz ifadə bir gücüsünün düz çıxmır. Amma ona xoşursan, 6-7-4 birdən gələrdi, bunların Azərbaycanın bağlılığı var. Sonra məlum oldu ki, bunların özləri açıqlama verəndə demişdilər ki, təbii ki, mətbuatda yox kənardakı, yəni bizim ümumiyyətlə bağlılığımız yox. Sadəcə olaraq, səhv gəldi Afadan, dəvət elədilər, oturmuşduq evdə gəldi, yığdım sunqamı, gəldim, oynama. Necə ki, bu yaxınlarda... Biz bayırdan gətiririksə gəlir və bizim aşağı yaş qruplarında oynayan, lap qruplarda. Deməli, hər hansı Azərbaycanlı futbolçu, milli komandaya düşmək üçün öncə Nizami Hacıyevin maraqlı bir açıqlaması var idi, futbolçu Təcəl qəzetinə verilmişdi, səhv eləmirəmsə. Belə çıxır ki, futbolçu Azərbaycan millisində oynamaq istəyirsə, öncə Dağıstanda Dağıstan pasportu almalıdır. Dağıstan doğumlu adam kimi tanınmalıdır ki, təmiz Dağıstanlı olanda bunun milliyə gəlib oynamağı, milli komandasının forması, milli komandanın formasını geyməyə daha da asanlaşır. Və yaxud da ki, mütləq şəkildə bir müsəlman adı soyadı ilə heç bir millinin üzvü olmadığını 2-3 qolla göstərməlidir ki, Azərbaycan ora bir lövbər atsın, ən futbolçunu çəkib gətirməyəcək. Olduqca gülünc durum. Onda Nizami belə deyək də, ya soyadın dəyişsin, Qadıcıyev eləsin, ya da Qacı Mamedov eləsin, belə bir var. Bəlkə onu milliyə dəvət eləyirlər. Başqa variant yoxdur. Bu soyad ad soyadından dəvət ala bilməyəcək. Ləm niyə ola? Bu çox illərlə biz bunu deyirik. Dəyişən bir şey yoxdur. Məqsədli bir şeydir. Bu yəni onun uşaq da bilir. Bunu adi biz jurnalist biliriksə bunu ola bilməz ki, Afrika oturanlar bunu bilməsin. Sadəcə olaraq bu ictimaiyyəti aldadırlar, fərqli istiqamətə yönəldilər. Amma mən deyək ki, jurnalistlər araşdırır haradasa da biz deyək ki, indi neçə il futbolun içində idi. Onda Nizaminin familiyası belə Qacıyev olsaydı, yəqin Qətərlə oynadı. Yəqin ki, çoxdan belə milli komanda kapitan sarğısını vermişdir. Nə həqiqət çox azınlıq məsələdir. Yəni bu dəvətlər varsa bu oyunda bu qədər yaş qrupunda çempionat keçidir. Bu 9-dan 19 nəyə keçirdilər bunu? Hər dəfə təmtirə nasıxır. Azərbaycan futbol ailəsinin 100 mininci üzvü. Yəni 100 min üzvü olan bir Azərbaycan futbol, bu ailədən biz əgər bu milli 11 nəfər çıxarda bilmiriksə, qıraqdan gətirdiksə, o 100 min nəfəri biz elan edirik hər dəfə təmtirana nəyə lazımdır o. Yəni yığışdıraq bu çempionatlarda, əgər bu futbolçu oynayır 17 yaşında 17 liqasında, 19-19 liqasında,
Hər mənada özünü göstərir, amma sabahları görür ki, onun hər yaş qrupu olduğu milli komandaya deyək ki, Türkiyədən futbolçu gəlir, Almanya. Yəni bu psixologiyadan futbolçu da pis təsir eləyir. Həm əlavə xərcdir bu qədər liqanı keçirmək. Yəni yenə də bu nə qədər nəticəsi, məntiqi nəticəsi yoxsa bu çempionata da biz keçirmək. Elə yenə qıraqdan çağıraq gətirək də, burada nə deyək ki onda? Var, vaxtımız az qalır. Bizim bu gün də oyunlarımız var. Çox təəssüf ki, onların nəticələri haqqında danışa bilmərik. Verilişimizdən sonra nəticələri bəlli olacaq. Amma iki oyunumuz keçirilib və izləmişsən oyunları. Bu iki oyunda Kəpəz Zirə və Intersum qayıtı maçlarında hər ikisi demək olar ki, oxşar ssenarili maçlar idi. Minimal hesab. Nə göstərdi Inter? Inter yəni maaşının axır ki, uzun müddətdən sonra aldığını sübuta yetirə bildimi və Kəpəzin də qələbəyə böyük ehtiyacı var. Bəli, Kəpəzin oyunu biraz fərqlidir. Yəni orada meydan tamamilə var da. Mən oyunu izlədim, həqiqətən o meydanda futbol oynamaq çox çətin, qəliz məsələdir. Çünki top aparmaq mümkün deyildi. O cür meydançalarda bir top oyun taleyini həll edir. Yəni, onda Kəpəz vardı. Prinsipcə, Kəpəzin bu heyəti, mən baxsaq, Kəpəzin heyəti zəif deyil. Kəpəz o heyəti o nəticə qazanmağa imkan verir. Ən azı Zirə kimi komandaları məğlub eləmək imkan verir. Sadəcə, Kəpəzdə müəyyən maddi problemi var, futbolçular maaş ala bilmirdilər. Müəyyən o məğlubiyyət 1-2 oyun getdi, o seriya, o pis olacaqdan təsir edir. Həm Kəpəzdə bu gün tam başqa problem var. Kəpəz bu gün bir gün burada məşq edir, bir gün burada məşq edir, baza yox, stadion yox, komanda didərgin olub düşüb. Bu birbaşa təsir edir futbolçunun psixologiyası. Məncə o məğlubiyyətlər daha çox bu amillərlə bağlı idi. Amma təcrübə olaraq, heyət olaraq Kəpəz mən normal heyətli bir komanda sayıram. Zirənin də məğlub etməsi, mən bura sensasiya bir şey axtarmıram. Baxmayaraq ki, Zirə bu gün 4-cü pillədə qərarlaşıb. Inter Sumqayda həmçinin, yəni bu məlum məsələdir ki, Inter müəyyən qədər o cəzə alıb filan, amma o stabilliyi onlar qoruyub saxlayıblar. Ən azı da bizdə çempionatın bu səviyyəsi də nisbətən düşüb aşağı, əvvəlki ideal komandalar yoxdur. Onun fonunda Interin bu üçüncü pillədə qərarlaşması bu da normaldır. Heyətində kifayət edən milli təcrübəsi olmuş futbolçular da var. O maddi məsələ razıyam, müəyyən maaş, gecikmələr filan. Amma futbolçular arada başa düşür ki, yəni bugün futbolun durumu necədir? Mən bugün Interdən çıxara gedə bilərəm. Qarabağda Qəbələdir, ondan başqa komanda yoxdur. Ən azı burada oynayıb, heç olmasa formada olmalıyam ki, çempionat qutaranda özümü hansısa bir ideal kluba təklif edə bilim. Ona görə bugün 12-ci planı atıb oynayır Interin futbolçuları. Sumqayıtın oyunda da onların qələbə şansı əvvəldən gözlənilərdir. Çünki Sumqayıt bir ara düz 4-cü pillədə qərarlaşmışdı. Amma görünən o idi ki, Sumqayıtın potensialı hələ ona imkan vermir ki, Sumqayıt 4-cü pillənin tutub Avrokubağa getsin. Yəni bu komandada elə bir sistem qurulub ki, Sumqayıtın özü bir müəyyən artıq qaraz olağa düşür. Yəni belə demək olar mı? Bəli, demək olar 3 oyunda artıq komanda qələbə qazana bilmir, qələbə bir yana qol vura bilmir 3 oyundur. Yenə də bu da gözlənilərdir. Çünki Sumqayıtın potensialı var da, potensial artıq gəlib müəyyən yerə dayanır. Kifayət qədər ciddi alandan sonra, yəni razıyam, o 4-cü yer məsələsi çıxandan sonra artıq Sumqayıt başladı. Ciddi aldılar və belə deyək, öz çərçivəsinə 30 durdular sonra. Bəli, razıyam. Hələ də bu cür davam eləsə, məsələn, bu həftə Gənclər oynayırlar. Əgər Kəpəzə də məğlub olsa Sumqayıt, düşünürəm ki, artıq onu biraz aşağı pilliyə gedə bilər. Yəni sistem elə qurulub ki, yəni bu komandada biz səmimi deyək də, mən də o şəhərdə yaşayıram, amma nəyə görə mən bugün görürəm ki, o komanda tam müstəqil olaraq Sumqayıtın klubu deyil. Yəni bu baş məşqçi bundan əvvəl ki, deyək ki, Sumqayıtda olan baş məşqçi olsun, Aqil Məmmədovdur, indi Samir Abbasovdur. Bəlkə də rəhbəri özü də istəyirlər ki, məsələn, bu klubda biraz fərqli bir şey eləsinlər. Legionə dəvət eləsinlər, komandaya. Çünki bu o potensialda futbolçu, yeri futbolçu yoxdur ki, o boşluğu doldursunlar. Amma icazə verirəm, Rafadan deyilir ki, oynamalısın yeri futbolçu. Məcbur da çıxır bu heyətlə. Mən etiraf edirəm ki, qışdakı transfer olundu. Qıstarov, məsələn, Abbasovunu istəmirdi, məcburiyyətdən götürdü. Çünki qış təlim məşq olunmuş, başı satır. Qıstarov Qarabağda da səhv eləmirəmsə. Bəli, bəli, Qarabağda olub, bəyənilməyib. Qəbələdə onu səhv eləmirəmsə bir oyuna baxmışdır, Amizan bir oyuna sonra göndərmişdi. Yəni, təbii ki, o futbolçu Qarabağ Qəbələ səhvəsində futbolçu deyildi. Təklif eləmişdi kimlərsə. Bu gün həmin futbolçunu gətirdilər Sumqayıta və bu gün Sumqayıta zayıf olunub, sifariş edəcəsində daxil olunub. Bir neçə oyun oynadı, amma Samir Abbasov görür ki, o futbolçu deyil, artıq əvəzəci komanda oynayır. Bax, budur, Sumqayıtın bu durumu bu, imkan vermir, yəni komanda bu günləri yüksək yerlərə oynasın. Anar, vaxtımız sona çatır, yəni ki, sağollaşmaq məcburiyyətindəyik. Təşəkkür edirəm. Biz bugünkü görüşlərimizin də nəticələrini biləndən sonra növbəti verilişlərimizdə İnşallah. Yenidən ənənəvi qaydada öz müzakirələrimizi aparacaq. İnşallah. Çox təşəkkür edirəm gəldiyin üçün. Sağ olun, sağ olun, dəyərli izləyicilər, sağlıqla qalın.